bunu davam etdirəcəyi Daxilişlər Nazirliyinin əməkdaşı Anar Qafarov bizi xəttə gözləyir. Anar bəy, salam, sabahınız xeyir. Salam, sabahınız xeyir. Anar bəy, metamfetamin adlı bir bəla var. Narkotik vasitənin ölkə daxilində istehsal edilməsi ilə bağlı artıq söz-söhbətlər də gəzir. Həqiqətən daxildə istehsal olunurmu bu vasitə və onun belə sürətlə yayılmasının nə ilə bağlıdır? Yəni, niyə bu qədər çox yayılıb? Əvvələ sabahınız xeyir olsun bizə. Hər vaxtınız xeyir. Biz son bir həftə ərzində dəfələrlə bu barədə məlumatlar vermişik və bir daha da qeyd edirik ki, narkotik vasitə adlanan, patı, şüşə adlanan psixotrop maddə, metamfetamin Azərbaycanda istehsalı qəti şəkildə təkzib olunur. Yəni, bu hamısı cəfəng məlumatlardır, davam məlumatlardır. Qəti şəkildə metamfetaminin, yəni patının, şüşənin ölkə daxilində istehsal olunması ilə bağlı sosial şəbəkələrdə verilən, yayılan məlumatlar həqiqətən uyğun deyil. Bunu bir daha da buradan təkrar edirik. Bu məlumatlar Azərbaycanı, Azərbaycan dövlətini, Azərbaycan xalqını istəməyən, xaricdə yaşayan, xaricdə bu fəaliyyətlə, yəni narkotacılıqla məşğul olan şəxslərin sosial şəbəkələrdə buraxdığı dezinformasiyadır. Aha. Bu qəti şəkildə Daxili İşlər Naziri tərəfindən təkzib edilir. Dəfələrlə həmin məlumatlar yoxlanılıb, həmin məlumatlar ətrafında əməliyyat texniki tədbirlər, əməliyyat axtarış tədbirləri keçirilib, lakin o fakt öz təsdiqini tapmayıb. Yəni, ölkə daxilində metamfetaminin, yəni patının şüşənin istehsalı ilə bağlı məlumatlar tamamilə yalandır. Təşəkkür edirik. Son vaxtlar narkokuryerlər onlayn yolla da satışlar aparırlar. Siz də qeyd elədiniz. Sosial şəbəkələrdən bu iş üçün istifadə edirlər. Bunun qarşısı necə alınmalıdır? Nə məsləhət bilirsiniz? Ümumiyyətlə, narkotik vasitələrin onlayn yolla satışı, yəni sosial şəbəkələrdə vasitəsilə satışı bu yeni üsul sayılır. Yəni son 2-3 il ərzində daha da belə deyə populyarlaşıb, məşhurlaşıb. Buna baxmayaraq biz indi cəmiyyətin hal-hazırda son bir ay, iki ay ərzində bu barədə məlumatı var. Ancaq bizdə bu məlumatlar bir neçə ildir ki, var və bir neçə ildir ki, biz bu barədə dəfələrlə sosial şəbəkələr vasitəsilə və yaxud kütləvi informasiya vasitəsilə məlumatlar vermişik və onlayn yolla narkotik vasitələr satan şəxslərin ifşa olunması barədə məlumatlar vermişik. Bir məqamı qeyd edim ki, onlayn yolla narkotik vasitələr təklif edən səhifələr bir mənalı olaraq xarici ölkələrdə yayılan səhifələr vasitəsilə həyata keçirir. Yəni, bu səhifələrin ölkə daxilində vətəndaşlar tərəfindən açılıb narkotik vasitələrin təklif edilməsi qeyri-mümkündür. Yəni, bu ölkələr xarici ölkələrdə həmin səhifələr açılır və onlar ölkə daxilində, yəni Azərbaycanda özlərindən narkokuryer cəlb etməyə çalışırlar. Və onlara qarşı da həmin şəxslər, yəni ölkə daxilində xaricdəki narkotacirlərin şirin vədlərinə aldanıb, onlar da əməkdaşlıq edən şəxslər qısa zamanda tərəfimizdən müəyyən edilərək saxlanılır. Və onlar məsuliyyətdən yayınmaq üçün fake profillər açmağa çalışırlar. Onlar bu yolla gizlənəcəyini zənn edirlər. Lakin həmin şəxslər yanılırlar. Onların şəxsiyyətləri qısa zamanda müəyyən olunur. Yəni, ölkə daxilində narkokuryerliklə məşğul olanların şəxsiyyəti qısa zamanda müəyyən olunur və onlar ifşa olunaraq barələrində istintaq tədbirləri həyata keçirdi. Qeyd edim ki, son dövrlər ərzində də bizim mətbuat xidməti, Daxili İşlər Nazirliyinin mətbuat xidməti bir neçə həmin faktlarla bağlı ictimaiyyəti məlumatlar götürmüşük, vermişik. Və qeyd edim ki, bu mübarizə ilə, bu onlayn yolla narkotik vasitə satanlara qarşı mübarizə bu gündə hal-hazırda da davam etdirilir və əldə edilən nəticələr barədə ictimaiyyətdə mütəmadi olaraq məlumatlar veriləcək və bu barədə məlumatların sizin tərəfinizdən də, sizin cəmiyyətimizə çatdırılmasını bir daha xahiş edirik. Elə biz də təşəkkür edirik Daxili İşlər Nazirliyinə, çünki keçirdiyiniz əməliyyatlar barəsində biz də vaxtaşırıq. Demək olar ki, hər gün hətta məlumat veririk. Bu sahədə həqiqətən də uçana qaçana macal vermirsiniz. Və bir sual, daha doğrusu bu sual deyil. Ümumiyyətlə, gənc və yeniyetmələri bu bəladan necə, belə deyək, uzaq tutmalıyıq və cəmiyyət olaraq bizim üzərimizə hansı vəzifələr düşür? O haqda istərdim məlumat verəsiniz. İlk növbədə polis vətəndaş münasibətlərində diqqət yetirmək lazımdır. Yəni, polislərimizin narkotik vasitələrin qanunsuz dövriyyəsinə, onlayn yolla narkotik vasitələrin satışına qarşı
keçirdiyi əməliyyatlar barədə məlumatları siz jurnalistlər başda olmalı. Sosial şəbəkədə aktiv olan şəxslər, sosial şəbəkədə tanınmış olan insanlar, yəni bir neçə yüz min izləyicisi olan insanlar bunu yayınlanmağında köməkli göstərməli. Yəni onların izləyiciləri görməlidirlər ki, Azərbaycanda polis onlayn yolla və yaxud da qeyri onlayn yolla, yəni əlinə düşdüyü narkotik vasitələr satan şəxslərə qarşı amansız mübarizə aparır. Bundan başqa, təbii ki, əsas üsullardan biri antinarkotik təbliğat işidir. Polis əməkdaşlarının vəzifə borcu narkotik vasitələrə və onların prekursorlarına qarşı mübarizəni aparmaqdır. Ancaq antinarkotik təbliğat işi bu hər bir vətəndaşın borcudur. Yəni, siz jurnalistlər, biz polis əməkdaşları və yaxud sosial şəbəkə istifadəçiləri bu işdə bizə kömək dəstək olmalıdırlar və bu onların bir vətəndaşlıq borcudur. Təşəkkür edirik, minnətdarıq Anar bəy. Ətraflı məlumatınızı. Bir məqamı da qeyd edim ki, onlayn yolla narkotik vasitələrə təklif edən səhifələr ki var, biz bunu araşdırmışıq, təxminən bir 40-50 səhifədir. Onların bir neçəsi fəaliyyət göstərir, yəni qalanları qeyri-aktiv səhifələrdir. Və həmin səhifələri də sosial şəbəkə istifadəçilərindən xahiş edirik ki, yəni belə bir üsul var da o səhifələri şikayət eləmək. Bəli, məsələn, Facebookda, Instagramda şikayət edib bağlatdırmaq. Bunu da biz vətəndaşlarımızdan gözləyirik ki, həmin səhifələri kütləvi olaraq şikayət edib bağlanmağına nail olmaq lazımdır. Təşəkkür edirik, minnətdarıq. Anar Qafarov idi bizimlə telefon bağlantısında Daxili İşlər Nazirliyinin əməkdaşı.